Bugün vətəndaş Könül Əhmədova penitensiyar xidmətin qarşısında təkadamlıq aksiya keçirib. Onun sözlərinə görə günahkar olmadığı halda həbs edilən atası xərçəng xəstəsidir və vəziyyəti hər keçən gün daha da ağırlaşır. Bu səbəbdən atasının azadlığa buraxılmasını istəyən vətəndaş iddia edir ki, bunun üçün ondan rüşvət tələb edilib. Təfərrüatlar video reportajda. Mən Əhmədova Könül, dəfələrlə biz müraciət eləmişik. Aksiyalar eləmişəm ki, mənim atam ağır vəziyyətdədir. 3 dəfə əməliyyat keçirdim, 8 dəfə kimyoterapiya keçirdim. Amma həbsxanada indi qaldığı tibb müəssisəsində vəziyyəti ağır olduğuna görə onkoloji xəstədir, bağırsağında bədxəstəli şiş var. Hansı ki o düşür də, həqiqətən də? O həqiqətən də düşür həmin o güzəşlərə. Buraxılmağına görə səbəbdir. Amma bizə mənə bildirdilər ki, məhkəmə yolu ilə həll olunmalıdır. Mən verdim axı məhkəməyə. Sən miting eləmə, aksiya eləmə, sən qanunu yoluna elə, bizdə qanun alidir. Məhkəmə verildi Xəzər rayon şöbəsinə. Orada prokuror Fəxri Ələsgərovla konflikt olduğuna görə. Olduğuna görə 70 min manat anamdan pul istədiyinə görə, atamın buraxılmağına görə anam vermədi. Daha sonra o 9 il həbs yatdı günahsız ola ola. Neçə ildir yatır hazırda? 7 il, 7 ay, 31 gün. 8 ilə yaxındır. Bu, deməli, vermişik məhkəməyə. Xəzər rayonu 3 dəfə prokuror göndərmədiyinə görə məhkəmə təxirə salındı. Daha sonra bildirdilər ki, verməlisən yatır Nizami rayonunda, Nizami rayonuna ver. Verdik oradan məhkəməyə. Bir neçə dəfə təxirə salındıqdan sonra qərarı verildi, məhkəmə oldu, dördüncü dəfə məhkəmə oldu, xasiyyətnamə gəldi, penitensiyardan xasiyyətnamə gəlib, bir də tibb müəssisəsindən orta ağır xəstəliyi yazdı. Bu da bir il qabaq, bir il qabaq yazdı. Penitensiyar isə bildirib ki, bu şeydə qaldığı o ikinci tip əvvəlki binədəki təcridxanada özünü yaxşı aparıb, karsa düşməyib, nümunəvi olub, amma penitensiyarın verdiyi cavab, amma buraxılması müvafiq deyil. Bunu dəfələrlə getdiyim Mirsalih Karonaydı, Mirsalihin qəbuluna düşə bilmədik, bizi Süleyman qəbul elədi. Süleyman da bildirdi ki, komissiya təşkil olunacaq. Daha sonra bu komissiyaya da general Orxandır, kimdir? O baxacaq bu işə. Bu günlərim gəlmişik bura. Bir saat gözlətdirdikdən sonra onlayn güyə bu qəbul elədi. Onlayn qəbul eləyəndən sonra bildirib ki, bu mənlik deyil, mənim işim deyil. Yaxşı, sənin işin deyilsə, bizi niyə bir belə get-gələ salırsınız? Məhkəməyə də buraxılması müvafiq deyil kimi sənət göndərirsiniz. Penitensiyardan da məhkəməyə arayış istəyir. Bu nümunəvi olduğuna görə buraxıla bilərsə, nəyə görə orada bir əmma qoyursan sən orada, buraxılmaq müvafiq deyil, söhbətini niyə qatırsan? Biz bunu xəstəliyinə görə müraciət eləmişik məhkəməyə ki, azadlığa buraxılsın, gəlsin bu insan evində ölsün. Artıq bu geriyə yolu yoxdur, ölümə doğru gedir. Bağırsağı da çıxarılıb çölə. Bu evimizdə deyil, onların nəzarəti altındadır. Əməliyyat keçirdən onlar, kimyoterapiya keçirdən onlar, vəziyyəti ağır olduğundan da məlumatı olan onlar. Biz ancaq məhkəməyə vermişik ki, bunun vəziyyəti ağırdır. Burada Orxan bildirir ki, mənlik deyil, sənlik deyil nə oturmuşsan burada. Heç bir yerə də yönətmir. Heç bir yerə yönətmirlər, heç bir arayış vermirlər. Gedin tibb müəssisəsinə, tibb müəssisəsi öz arayışını verib ki, vəziyyəti ağırdır bunun. O da məhkəmədədir. Bunlar da ki, onu qəbul edib, üstünü yazmalıdırlar ki, bu insan azadlığa çıxsın. Heç bir lüqotlara düşmədi. Niyə? Səbəb nədir?
düşmədi. Şikayəti var. Məhkəməyə verdiniz də. İndi artıq məhkəmədə. Hə. Şikayəti 120 min pul istəyir. Başqa birisi 100 min istəyir. Hansı ki bu da həmin o qəzada zərər çəkəndir. Vuran ortalıqda yoxdur. Bu vuranın yerinə 9 il həbs alıb. Başa düşürsünüz. İndi biz istəyirik ki bu artıq ağır vəziyyətdədir, azadlığa çıxsın. Mən indi bildirmək istəyirəm ki, əgər mənim bu şikayətim təmin olunmasa, o arayışı mən ala bilməsəm, mən artıq aksiyamı prezident aparatının qarşısında eləyəcəm. Deyirlər ki, gözləyin sizi qəbul eləyəcəklər. Bir-birinin üstünə atırlar. Mirsalih çıxmır ortaya, güya xəstədir. Süleyman deyir, mənlik deyil, Raminlik deyil. Ramin deyil, mənlik deyil, Orxanlıqdır. Kimlik deyil və kimin kitabını oxuyur, mən bilmək istəyirəm. Əgər bir bunlarlıq deyilsə, bunlar nə işə yarıyorlar? Mən də bildiyimə görə, yəni məhkəmədə, orada, burada, vəkildə zaten öyrənirəm də ki, hər bir xəstəni, tibb müəssisəsində olan xəstəni buraxmağı üçün 1000 manat pul istəyirlər. İndi yəqin ki, o da xəstəliyin dərəcəsinə görə ola bilər yəqin ki. Pulumuz yoxdur. Bu da ağır vəziyyətdədir. Bu ölməlidir. Bu kim baxmalıdır? Bu həmin bu dövlətin nəzarətində olan bir insandır. Bunun xəstəliyi də var, hamısının nə ki dərdi var, hamısından da bunlar məlumatlıdırlar. Nəyə görə bunu bıraxmırlar? Birindən qazanma da, o qədər on minlərlə orada məhbuslar var. Hamısından pul qazanırlar. Acı peridaçı içəri girir, ondan pul qazanırlar. Paltar göndərirsən xəstə orada geyinsin, ondan pul qazanırlar. Birindən qazanma da, birindən götürmə o gəliri. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.